Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fransa kanadlı SOM raketlerini Azerbaycan'a satmağı Türkiye'ye qadağan edib. Raketin güc qurğusu Fransız istehsalı olduğu üçün müqaviləyə əsasən Paris'in buna ixtiyarı var. Amma Fransanın bu addımı Azərbaycanla münasibətləri çorlamaqdan başqa heç nəyə yaramayacaq. Çünki Türkiyənin Kali Argi şirkəti artıq SOM raketləri üçün KTJ-3200 reaktiv mühərriklərinin hazırlanmasına başlayıb. Tezliklə həmin mühərriklər SOM qanadlı raketlərində quraşdırılmaq üçün Roketsan şirkətinə veriləcək.